Yanvarın 5-i əsirlikdə olan Amin Musayevin anası prezidentə müraciət edərək xalqdan və aidiyyatı qurumlardan yardım istəmişdi. Anius Az'a açıqlama verən Amin Musayevin dayısı bildirib ki, hər şey əladır və videoda danışan ana nə danışdığını bilməyib. Tərtər rayonu Suqovşan kəndində 4 erməni hərbiçinin meyidi aşkarlanıb. Bu barədə Dağlı Qarabağdakı qondarma rejimin Fövqəladə Hallar Xidməti açıqlama yayıb. Axtarış işləri bugün Talış Suqovşan və Füzuli Hardrut istiqamətində aparılıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Naxçıvan İldır Qaz Boru Kəməri layihəsinin həyata keçirilməsi üçün zəruri addımların atılması barədə qərar imzalayıb. Bu barədə Türkiyə mediası məlumat yayıb. Bildirilib ki, dekabrın 15-də Ankarada Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Türkiyə Respublikasının Energetika və Təbii Sərvətlər Nazirliyi arasında Naxçıvan Muxtar Respublikasının təbii qazın tədarükünə dair anlaşma memorandumu imzalanıb.